Mehriban Allah'ın adıyla selam deyirəm siz əzizlərə ki, indisə bizi Cünas TV-dən izləyirsiniz. Hər vaxtınız xeyir olsun. Güneydəsiniz, İrandasınız. Axşamınız xeyir olsun. Başqa ölkələrdə bizim proqramı izləyirsiniz. Hər zamandasınız, o zamanınız xeyirli olsun inşallah. Biz yenə də Yaşıl Yarpağın bugünkü proqramı ilə siz əzizlərlə bir saat bərabər olacağıq. Bugün iki şairimiz tanıtdıracağıq. Necə ki bilirsiniz, neçə gün bundan öncə Güney Azərbaycanda acılı bir xəbər, acılı bir olay oldu. Bizim böyük şairimiz Azərbaycan tarixçəsi Haşim Tərlanı əldən verdik. Dünyasını dəyişdi Haşim Tərlan. Bu proqram bugün özəl olaraq Haşim Tərlan böyük şairimizin şeirlərin və onun həyatı ilə bir qısa tanış edəcəyik siz əzizləri başardığımız qədər.
və xanım Susən Nəvadirəzi ki, çağdaş şair və yazarlarımızdandır. Bu gün Güney Azərbaycanda çox səhnə çəkirlər, onları tanıtacağıq. Və həm də neçə günkü kimi Tərlan, üzr dilərəm, böyük alimimiz, ədəbiyyat alimimiz Talat Ölçər yenə bizləndir, Türkiyədən bizə qatılıb. Ədəbiyyat dərsi verəcək, bu günləri hazırladığı mövzuda, əzizlərimiz istədiyi mövzuda yenə ədəbiyyatımıza görə danışacaq onun gəlişməsinə ya bilgilər verəcək de ədəbiyyatdan sizə. Amma mən istəyirəm, hocamız Talat Ölçər, siz bizim izləyicilərlə görüşün, sözlərini, söhbətlərini və salamlarını versinlər. Ondan sonra yenə dönək şairimiz Haşim Tərlana. Buyurun hocam. Merhabalar, hayırlı akşamlar. Türkiye'den Güney Azerbaycan'a, Doğu Oğuz Türkeli'ne selamlar, saygılar sunuyorum. Ve iyi yayınlar diliyorum. Çok sağ olun hocam. Teşekkür ederiz. Yine de bizim zahmetleri kabul ettiniz. Zaman koyursunuz. Sağ olun. Bizim yani gənclərimizin ehtiyacı var sizin kimi ustadlara, hocalara və sizin ədəbiyyat dərslərinizə. Hocam, bu günlərin bizim böyük şairimiz bəlkə internetdə, mediada da yayıldı. Haşim Tərlan rəhmətə getdi neçə gün öncə. Bu günləri o şairimizi mən tanıtdıracağım. Yəni, bizim üçün mediamız dediyim kimi azdır, çalışırıq. Bir saatlik da program olsa orada biz şairlerimizden de tanıttıraq, ədəbiyyat bilgileri de verək, bəlkə faydalı olsun, bəlkə bu fırsatlardan düzgün istifadə edə bilək, faydalanaq. Mən bugün Haşim Tərlandan başlayıram. Haşim Tərlan bir şeirdə deyir ki, qurbət ildə qəribsədim, elimi qaytarın mənə. Dərələrin köz bağlayıb, selimi qaytarın mənə. Axtarıram həzin həzin, itirdicim gülün izin, dünyada hər nə var sizin, gülümü qaytarın mənə. Dil deyirəm, məni anmır, səsləyirəm, o dayanmır, nəvələrim məni qanmır, dilimi qaytarın mənə. Baxurmudan göy Xəzərə, oxşayır səni hər mənzərə, bu Azərdən o Azərə, elimi qaytarın mənə. Şair, şairdə də var söz oynadan, cümbəz üstə buz oynadan, fəqət mənə cüz oynadan, elimi qaytarın mənə. Azəriyəm, elim varım, haray salır söz qatarım, susuz qalıb sonalarım, gölümü qaytarın mənə. Dilim getsə qalar nəyim, necə bu dərdə bel əyim, Nəsimidən öyrəndiyim təlimi qaytarın mənə. Allah ruhun şad eləsin. Haşim Tərlan 1924-cü ildə Bakı şəhərində dünyaya göz açmışdır. Yaşınadığı ailəsi ilə bərabər 15 yaşına qədər Bakıda yaşamışdır. İlk şeiri 14 yaşında Azərbaycan Cumhuriyyəsindəki Pioner məcəlləsində çap olunur. 1939-cu ildə bir çox Azərbaycanlı kimi Suet Azərbaycandan İrana köçürülür. 1324-dən 1325-ci illərdə Azərbaycanda baş verən Milli Azadlıq Hərəkatının fəal iştirakçılarından və Təbrizdə yaranan Şairlər Məclisinin ciddi əməkdaşı olur. Milli Nəhzət Şah qoşunu tərəfindən basılandan sonra Haşim Tərlan da minlər Azərbaycanlı kimi həbsə alınır və sürgün düşür. 1333-32-ci ildə Azərbaycan dilində nəşr olunan Bəşiri Ayəndə gündəliyi əsərləri yayılır. Haşim Tərlanın şəxsiyyəti ədəbi fəaliyyətlərindən təsdiq etmək üçün onun 65-70-75-ci doğum illəri dostlar tərəfindən Təbrizdə və Tehran şəhərlərində əzizlənir, mərasimlər keçirilibdir. 80 illicinə həsr olunmuş ağırlama mərasim Murdad ayının ikisində Tehran Əndişə Mədəniyyət Sarayında təmtəraqla keçirilir. Bu ağırlama mərasimi
Tehranda fəaliyyət göstərən Sahir və Sabir ədəbi əncümənləri tərəfindən təşkil edilmişdir. Ustad Haşim Tərlan Azərbaycanın da Yazıçılar Birliyinin üzviyyətindədir. Aban ayının 25-ci günün yarı gecəsində Azərbaycan xalqının şair oğlu, azadlıq, ictimai ədalət və bəşəri ideallar müdafiəçisi, dilimizin, ədəbiyyatımızın və mədəniyyətimizin inkişafında yorulmazcasına 70 ildən artıq çalışan və təsir edici iz buraxan 21 Azər Nəhsətinin iştirakçısı Əli Çeşmalusi, Ustad Haşım Tərlan tanınır, əbədiyyətə qovuşdu. Allah ruhunu şad eləsin, yolu davamlı olsun ustadımızın. Rəhb bəy olursa ustadımızdan, Haşım Tərlandan bir dənə video şeirlərindən yayın, sonra əsərlərinə dönəcəyik. Səttarxanın məzarı üstə. Gecədir yenə də xiyaldıyam mən. Dəniz tək dalgalı bir haldıyam mən. Əlimdə qələmim, önümdə dəftər. Ötür xatirəmdən min bir kəlmələr. Ürəkdə bir yandan gəlib heycana. Baxır odlar yurdu Azərbaycana. Neyləyim, önümdə Səttarxan durur. Günəşlə yanaşı bir insan durur. Onunla başlanır şiirimin adı. Xəlqimin dilinin ləzzəti dadı. Bəzən də qəlbimdə düşünürəm mən, ey könül ilham al şeir təbindən, məşrutə şaninə bir dəstən yarat, ürəkdə bir yandan ey durur yarat. Bir dəstə gül bağla sözündüsündən, igid insanların birincisindən, yad ilə heykəli ucalsı göyə, yoxsa öyünmə çox şairəm deyə. Dördadın on dördü, əzizdir bizə, bu gündə fironlar çöşübdür bizə. Babam yonca yedi, məşrutə aldı, arzusu həzrəti gözündə qaldı. Təbrizin o zaman təngələrində, qaranlıq boğulur al səhərində. Şücanın qoşunu oldu tarımar, zamanın dəmbədəm ayrı hökmü var. Vəkillər seçildi, quruldu məclis, məşrutə libasın geyindi iblis. Yenə köhnə hamam, köhnə tas oldu, vəkalət üstündə basabas oldu. Yenə şahlar oldu xəlqə hökmüran, istibdad üzünə açıldı dövran. Gəlin harayıma düşüncələrim, düzülün yan yana sözüncələrim. Gedirəm sərdarın məzarı üstə, axı orada yatır o könlü xəstə. Şəhriyyə yolunda qalıb gözlərim. Gedirəm qüdrətə, gəlib dizlərim. Ey sərdar, mən sənin şairi oğlanam. Mənə elə sən gələdə doğubdur anam. İstərəm adına bir dastan yazım. Gülləri solmayan gülüstan yazım. Gəldim kənarına, dedim türbətin. İlhamı yaransın bu şeiriyyətin. Hər vaxtınız xeyir, əziz və hürmətli dinləyicilər. 100 ilə yaxın millətimizin milli tələbləri necə ki var olduğu kimi qalsa da, yenə milli hərəkatımızın müasir yönlü başlanışı Məşrutə hərəkatının il dönümünə gəldik. Qocaman şairimiz Haşim Tərlanın Məşrutə sərkərdələrinə həsr etdiyi şeirindən Səttarxanın məzarı üstə bölməsini dinlədiniz. Ümid ki, Haşim Tərlanın qələmindən süzüb gələn şeirin başlanışı xəyal çərçivəsindən çıxıb, real olay kimi gündəliyimizə daxil olacaq və heç bir şair daha şeirini qocaman şairimiz Haşim Tərlan kimi başlamayacaq. Gecədir, yenə də xəyaldayam mən, dəniz tək dalğalı bir haldayam mən. Bu gecədir, yenə də xəyaldayam mən sərhəddini millətimiz aşacaq və gələcəyini ümidlə, inamla quracaqdır. Əziz dinləyicilər, o günlərin ümidi ilə 100 ilə yaxın tarixi olan mübarizəmizin müasir yönlü başlanışı Məşrutə hərəkatının il dönümü münasibəti ilə hamınızı təbrik edir və hər tək-təkinizə böyük başarılar arzu edirik. Bəli, ədalətsizlərə qarşı çalışan, barışığa can atan, vətən aşığı böyük ustadımız Haşim Tərlanı əldən verdik. Allah rəhmət eləsin, baş sağlığı deyirəm bütün Azərbaycana, Türk dünyasına və o əzizin ailəsinə burdan baş sağlığı deyirəm. Ustad Ölkər, hocam, dönək sizə, siz bugün nə hazırlamışsınız
ədəbiyyat konusunda bizim dinləyicilərimiz səbirsizliklə əminəm ki, indi sizi gözləyirlər. Buyurun. Evet, bu hafta dilimiz dönerse inşallah Türk Edebiyatı'nda ütopik metinler üzerinde konuşacağız. Ve Türk dünyasının bugün en çok ihtiyacı olan geleceğimizi kurmaya yönelik önemli edebi metinler üretmek olduğunu bir nebze olsun hissetmeye, hatırlatmaya çalışacağım. Ziya Gökalp merhumun "Vatan ne Türkiye'dir Türklere, ne Türkistan. Vatan büyük ve müebbet bir ülkedir, Turan." dizelerinde çizdiği bu ütopya aslında edebiyatta büyük bir tartışma konusu ve edebiyata özgü bir türün de adı. Mevcut sistemin aksayan yönlerini eleştiren ve ideal hayat tarzını anlatan hayali toplumsal projelere malum olduğu üzere ütopya diyoruz. Bu türün ilk örneğini Platon Devlet adlı eserinde verir. Bu tür metinlere ütopya adını veren kişi ise Rönesans düşünürü Thomas More'dur. More, var olmayan iyi yer anlamını çağrıştıran ütopya kelimesini eserine ad olarak seçer. Ütopya'da daha çok roman türü kullanılmakla birlikte diğer edebi türler, başta şiir olmak üzere kullanılabilir. İlk ütopya olan Platon'un Devleti form olarak bir edebi eser değil şüphesiz. İdeal devletin nasıl olacağını anlatır. Platon'un açtığı bu yol daha sonra hem doğuda hem batıda birçok felsefeciye ve sanatkara ilham verir. Thomas More roman tarzında yazdığı Ütopya adlı eseriyle birlikte de bu kelime bir türün adı olur. Ütopya'dan sonra Rönesans dönemi diğer Ütopya yazarı Thomas Campanella birlikte Güneş Ülkesi adıyla güçlü bir roman yazılır. Bunu Bacon'ın Yeni Atlantis'i takip eder. Batı'da seyir böyle giderken Doğu'da, Doğu edebiyatlarında bu akımdan etkilenerek ilk ütopik düşünceyi kuran kişi Farabi gibi görünmektedir. Medinetül Fazıl'a Faziletli Şehir adlı eserinde böyle bir ütopik devlet tasarlar Farabi'de. Doğudan alınabilecek başka önemli bir eser de İbn-i Tüfeil'in Haybin Yaksan adlı hikayesidir. Bu hikaye insan eli değmemiş tabiatta sadece fıtri aklın yönelişleri sayesinde bir insanın neleri başarabileceğini anlatan bir ütopik kurgudur. Ancak Batı ile Doğu arasında ütopik metinlerin şöyle bir farkı vardır. Batı'da kahramanlar kendilerini daha çok dışarıda var etmeye çalışırken, Doğu'da birey kendi içine yönelerek ütopyasını kurmayı dener. Doğu'nun bireysel ütopyalarının insanı kamile ulaşma süreci üzerine yazıldığını söyleyebiliriz. Bu açıdan bakınca tasavvufi metinlerimiz ideal insan arayışlarını içerdikleri için ütopik metinler sayılabilirler. İnsanı kamile ulaşmanın kurgulanmış ütopik düşünceleri olarak görülebilir. Bugüne kadar bu gözle değerlendirmemiş olmasına rağmen Türk edebiyatında şiir dilini kuran ilk büyük eser olan Kutadgu Bilig bir ütopik metin olarak değerlendirilebilir. Olgun yazı dili, güçlü anlatımı, 6645 beyitlik hacmiyle Orta Türkçe döneminin en seçkin eserlerinden biri olan Kutadgu Bilig, İslam inançlarıyla Türk döresini birbirleriyle uzlaştıran ve ideal devlet düzeninin nasıl olacağını anlatmaya çalışan manzum bir eserdir. Tanzimat'tan sonra Türk edebiyatında, Türkiye edebiyatında ütopik metinler daha çok rüya formalı üzerinden kurulurlar. Dönemin istibdatçı anlayışı nedeniyle yazarlar, şairler ütopik düşüncelerini daha çok bir rüyanın anlatımı olarak görürler. Geleceğe dönük olma özelliği ütopik anlatıların zaten vazgeçilmez yönüdür. Türk edebiyatında ütopya bakımından ilk eserler de bu yüzden rüyalardır. Örnekleyecek olursak Namık Kemal'in Rüyası modern anlamda Türk edebiyatında ilk ütopik anlatı ve geleceğe dönük hikaye olarak kabul edilebilir.
Bunu Ziya Paşa'nın Rüyası, Kılıçzade İsmail Hakkı Bey'in Pek Uyanık Bir Uyku adlı eseri, Celal Nuri Bey'in Tarihi İstikbal adlı eseri, Mustafa Nazım'ın Rüyada Terakki, Medeniyeti İslamiye'yi Rüyeti gibi eserler takip eder. Ama Türk Edebiyatı'nda anlatı bazında en muhteşem ütopik eser, dilde, fikirde, işte birlik sloganıyla Türk dünyasına büyük bir açılım kazandıran, büyük bir hedef koyan Gazpıralı İsmail Bey'in Dürrü Rahat Müslümanları adlı eseridir. Burada Dürrü Rahat, Türkçe edebiyatın ilk ütopik ülkesi olarak karşımıza çıkar. Bu eser hem Türkçe yazılmış ilk ütopik roman olmak, hem de Doğu-Batı ütopyacılığının sentezlenmesi bakımından çok kıymetli bir eserdir. Bunu takip eden yıllarda Servet-i Fünuncular bir kaçış ülkesi olarak Yeşil Yurt idealini ütopik bir anlatım olarak kurarlar. Ama asıl sözü getirmek istediğim yer, Türkçü Turancı akımın ütopya sayılabilecek kurguladığı Turan kavramı. Ziya Gökalp'in Turan ve Kızıl Elma şiirlerindeki bu ütopik izlekler, Ziya Gökalp'in Turan adlı şiirinde bir nevi geleceğin Türk dünyasının ideal ülkesini tanımlar. Vatan ne Türkiye'dir Türklere, ne Türkistan, vatan büyük ve müebbet bir ülkedir Turan demiş. Ve dünyadaki bütün Türkleri bir arada toplayacak olan o hayali ülkeyi Turan'ı işaretlemiştir. Ziya Gökalp'ten çok etkilenen Halide Edip Adıvar'ın ütopyası Yeni Turan da Gökalp'in şiirlerinden etkilenmiş bir öykü anlatımıdır. Türk modernleşmesinin tarihindeki ana dönemeçler, birinci meşrutiyet, ikinci meşrutiyet ve cumhuriyet dönemleri aynı zamanda yoğun ütopik anlatımların kurulduğu dönemlerdir. 1930'lu yıllarda ütopya türünde romanların yoğun olarak yazılmaya başlandığı görülür. Birkaç örnek vereyim dinleyicilerimize. İsmail Gazpıralı'nın Dürrü Rahat Müslümanları, Mehmet Murat'ın Tufanda mı yoksa Turfa mı, Halide Edip Adıvar'ın Yeni Turan'ı, Ali Kemal'in Fetret ve Müfide Ferit Tekin, Aydemir adlı romanları Türk edebiyatında, Türkiye edebiyatında yazılmış en önemli ütopik eserlerdir. Ancak ne yazık ki 1950'li yıllardan sonra Türk dünyası büyük bir gelecek düşlemekten uzak düştüğü için olsa gerek, ütopik eserlerin sayısı gittikçe azalır. Cumhuriyet'in ilanından sonra Ahmet Ağaoğlu'nun Serbest İnsanlar, Yakup Kadri'nin Ankara'sı, Peyami Safa'nın Yalnızız adlı romanlarındaki ütopik izlekler münferit örnekler sayılabilirler. Son yıllarda, son 25 yılda birkaç güzel ütopik eser çıktı Türk edebiyatında. Bunların arasında Gülten Dayıoğlu'nun Işın Çağı İnsanları, Ali Nar'ın Uzay Çiftçileri, İlhan Mimaroğlu'nun Yokistan Tasarısı adlı romanları örnek verilebilir. Son söz bağlamında bu konuda şunları söylemek isterim. Büyük bir gelecek kurmayı hedefleyen milletlerin sanatçılarının çok büyük ödevi vardır. Bu ödev de bu geleceğin sanat eserlerinde ütopik atılımlarla ortaya konulmasıdır. Eğer gelecekte bir Türk birliği ve muntazam Türk dünyasının yeniden imarı ve inşası mümkün olacaksa, bu önce sanatçıların kaleme alacakları ütopik romanlar ve büyük bir ütopyayı müjdeleyen büyük şiirlerle olacaktır. Şimdilik ben sözü burada noktalayayım. Sonra tekrar söz verirseniz şiir hakkında birkaç cümle daha söylemeyi murad ederim. Çok sağ olun hocam. Bu değerli bilgiler için tabii burada programda bizim hedefimiz bilgi getirmek ve tanıtmaktır. Türk dünyası edebiyatıyla Güneydeki bizim gənclərimizi, ədəbiyyat sevərlərimizi, millətimizi yəni bərabər bu proqramı aparırıq. Söz sizinkidir. Amma biz dönək Haşim Tərlanın əsərlərinə ki, neçə illər zəhmət çəkib
70 il dedik ömrünü bu yolda qoyubdur, yaşayıbdır, yaşadıq boyda da yaradıbdır. Haşim Tərlan rəhmətlik, mən Tehranda Pinar yayın evini dolandıran zaman neçə dəfə gəldi bizim dəftərdə, ofisdə oturduq, danışırdı, xatirələrindən deyirdi və deyirdi də ki, bu xatirələri istəyirəm, deyim, gənclər bilsinlər, bunlar heyifdir. Bir gün mən gedirsəm, bu xatirələr də məndən getməsin. Nə yazıq ki, mən o zaman çox işlərim olurdu. Ancaq bir zamanım olmurdu belə insanlardan çox faydalanım, yazım, saxlayım, arşiv eləyim. Amma hər halda cənə saadətim var idi ki, belə bir ustadlarla görüşürdüm, tanıyırdım. Ustad Haşim Tərlan gülər üzlü, mehriban bir insan idi, qəlbi yumuşaq. Hər danışığının başında bir gülümsəməsi var idi üzündə. Allah rəhmət eləsin, onun tutduğu yolu, o bizə yəni tapışırdığı bu görəvi, bu vəzifəni bizim gənclərimiz inşallah yerinə yetirsin, çalışaq yerinə yetirək və belə ustadların əməklərini qoymayaq zay olsun. Yayılmış əsərlərindən Alovlu Şeirlər adlı şeir məcmuəsi 1358-ci ildə Tehranda yayılmış. Vətəndən vətənə 1367-ci ildə yenə Tehranda yayılmış. Durnalar gələndə 1377-ci ildə yenə Tehranda yayılmış. Acılı şirinli xatirələr 1380-ci ildə Tehranda yayılmış. Yolçu yolda gərək 1383-cü ildə yenə Tehranda yayılmış. Araz gülür 1993-cü ildə Bakıda yayılmış. Və Uşaqlar Dünyası şeir məcmuəsi son zamanlarda da Gümüşlü Pencək ki, acılı şirinli xatirələrdən seçilibdir, yayılmışdır bu böyük şairimizdən. Amma Ustad Haşim Tərlan yazar idi da, bir mübariz idi də, yəni milli mübariz bir şair idi. O zaman demokrat hökumətinin ədəbi əncümənin fəal üzvlərindən idi. Özü tərifləyərdi, deyərdi, biz Balaş Azəroğlu ilə bərabər idik. O Bakıda qaldı, mən Tehranda, mən Azərbaycanda, Cüneydə qaldım. Ancaq Ustad Haşim Tərlan həyatında da, yəni yaşadığı boyda dediyim qədər bəlkə də yaradıbdır. Allah onun yolunu davam etsin, ailəsinə səbir versin və millətimizin başı sağ olsun. Amma Ustad Haşim Tərlanın yazdığı məcmuələrdə biri də Səriyyə xanım, yəni Səriyyə xanım bir mübariz xanımdır ki, o xalqımızın səadəti uğrunda döyüşür. Bir Şahsevən qızıdır Səriyyə. 2325-ci ilin Azər ayında öz həyat yoldaşı ilə birlikdə yəni düşmən tərəfindən mühasirəyə alınır və son fişəncinə, yəni qurşununa, son qurşununa qədər vuruşur, təslim olmur. Şahınşah qoşunu, şah qoşunu və xan atlıları əlinə düşən Səriyyə qəddarcasına öldürülmüşdür. O ölüm qarşısında qəhrəman kimi durmuş və bununla xalqımızın tarix hafizəsində qızıl xətlə səbt olmuşdur. Haşim Tərlan onu nəzmə, şeirə çəkmiş o Səriyyə xanımın həyatı. Əvvəl başlanğıcları mən deməli oxumuram, çünki uzundur. Amma heyifliğim gəlir bu şeiri oxumayan. İnşallah ikinci dönəmdə bunu da oxuyacağım. Amma Ustad Haşim Tərlana bir sırada yazarlar, adlım yazarlar onun barəsində, həyatında, yaradıcılığı barədə istər Butay Azərbaycanda, istər Kuzey Azərbaycanda tanınmış ədəbiyyatçı alimlər tərəfindən məqalələr yazılıb, çıxışlar olunub ki, o da bir məcmuədə çap olunacaqdır. O yazarlardan bir neçəsini deyim, Ustad Gəncəli Səbahi, Bütür Əli Turabi, Ustad Alav, Ustad Yəhya Şeyda, Ustad Əziz Muhseni, Firuz Rifahi, Həsən İldırım, Əli Rıza Miyanalı, Qulam Rıza Budağı, Mim Ağadaşlı, Filoloji Elmləri Doktoru Sabir Əmirov, Ədəbiyyat Elmləri Doktoru Qılman İlçin, Şair Cavad Cavadlı, Profesor
Rafid İmrani, Ağa Cavazadə və başqaları ki, bu bir məcmuədə Haşim Tərlana yazılan, ya onun barəsində çıxış edilən çıxışlar çap olunacaqdır. Amma dediyim Səriyənin, ki Səriyə bir xanımdır, savaşır sonuna qədər bir qəhrəman Azərbaycan xanımıdır, həyat yoldaşı ilə bərabər, amma sonunda mühasirə ediləndən sonra dediyim kimi bu xanımı çox qəddarcasına, çox namərtli ilə öldürürlər və buna görə bu qəhrəman xanıma Haşim Tərlan bir yazdığı şeir var, onu oxuyacağım. Dan sökülür, günəş yanır, başında tac, şeyh çəkilir, obalardan yamac, yamac, uzaqlarda ağ şəlməli, buzdağların zirvəsindən şeyh çilənir narın, narın, cədiklərdə çarvan yolu min aşırım, dərələrdə sular coşur, şırım, şırım, şəlalələr haray salıb, töküldükcə səpələnir qayalara incə, incə, zaman gülür, gün qısalır pərdə, pərdə, bulutlarda seyrə çıxıb zirvələrdə, hər iqlimin öz rəngi var eldən elə. Yay payızın əlin sıxır güldən gülə, burada elat qartalları açır qanad. Hökmün sürür çadır çadır, elat elat, el sevənlər diyarıdır bu el məkan. At oynadıb qılın çalıb zaman zaman, payız gəlib köç üstüdür gedir təlaş. Aran fikri könüllərdə qaldırıb baş. Dağlar ağ örpəyin atıb başından, payız ətri gəlir hər qarışından, bax sonsuz göylərə say ulduzları, ərən qadınları, ərən qızları, əməyə zəhmətə, imanlılara, üst-üstə getdiyi tumanlılara, dərədən təpəyə, təpədən düzə, gecədən açıla, yaşıl gündüzə, tələsən görürsən onları hər an, fəxr eylir baxdıqca doğma salalan. Bu şeir uzundur, Rauf bəy, siz zəhmət çəkin, Haşim Tərlandan rəhmətlikdən bir dənə də video şeirin yayın, mən bunu biraz qısaldım, çünki zamanımız baxıram yetməyəcəkdir. Əgər hazırdırsa, hazır deyilsə, mən davam etdirəm. Dostlara ehtiramlı salamlar. Mən Bakıda anadan olmuşam və təhsilimi burada almışam. Azərbaycan Respublikasının qocaman, görkəmli yatısı Qılman İlkin müəllim mənim müəllimim olmuşdur. 14 yaşında İrana getmişik ailəmizlə. 65 il həsrətdən sonra qismət olub dəmir qapılar aralanandan sonra gələm yenə də Bakını ziyarət edəm və onun torpağından öpəm. Və bura gələndə də əvvəlinci şeirim əvvəlinci bura gəldiyim şeirimlə ki, adı gəlmişəmdir, onun üçün sizin üçün oxuyuram. Gəlmişəm, salam ana vətən, salam ey Bakı, demə hüzuruna necə gəlmişəm. Ülvi xatirələr sıxıb qəlbimi, sanki ziyarətə həccə gəlmişəm. Görüşdük, virandım, abadam indi, qıyvıran qartala qanadam indi. Yollara siridim az adam indi, uğrunda canımı xərcə gəlmişəm. Həsrətim qocaldı, sənsiz gülmədim, şəklini gözümdən bir an silmədim. Danın doğmağına dözə bilmədim, aylı bir axşamda gecə gəlmişəm. Gənc idim ayrıldıq, nə idi qərarım? Zay oldu ərişim, soldu arxacım, başımdan düşsə də cavanlıq tacım, indi şoğun ilə gücə gəlmişəm. Zaman illərimə kölgə salsa da,
mənliyimi boşa bərkə salsa da, ömrün səksənində təngə salsa da, demə qucağına dincə gəlmişəm. Özün şanə çəkdin qıvrım saçıma, Xəzərin suyundan töhdün ovcuma, İndi önündəyəm ötən borcuma, Baş əyib qiymətə ərcə gəlmişəm. İkinci şeirim, sökün çəpərləri, çapın dağları. Yenə Bakıdayam, yenə şadam mən, Sevincim köhlənin köhlən atında, Boylu bulutların gürşadıyam mən, Bir seləm ömrümün çata çatında. Arazda bitmişəm köküm dərində, Boy atıb öz Bakım Təbrizim deyib, Toprağın altında biri-birində, Üstündə hər biri başqa don geyib. İkilik daşıyla daşlandım erkən, Daş atan gözlərə qənim göründüm, Xəyanət oxuna tuşlandım erkən, Tam idim quzeyə, güneyə döndüm. Sökün çəpərləri, çapın dağları, Təbrizdən baxanda Bakı görünsün, Adı bir, sanı bir, ocağı birkən, Neçin gözümüzə iki görünsün. Yaxın pasportları, yaxın pasportları, Yollar güdəlsin, Şuşadan, Gəncədən, Xoya, Mərəndə, Neçin astarada qəlbimi dəlsin, Zabitlər önümdə, sinə gərəndə. Nəsimi soyluyam, hayda, harayda, Şimşək kimi çaxam, yel kimin əsəm, Bir ömür istərəm, azad bu taydan, O tayda kəpəzin, telini örsəm. Azərayı, nə gözəldir adın sənin, Mən vermərəm səni ömrün onlarına, Gəlişinlə çiçəkləndi bu vətənin, Şöhrət oldun bizim odlar diyarına. Rəhbərimiz qələm çəkdi 11 aya, dedi Azər körpü olsun al səhərə, 21 Azər günün saya saya, qızıl xətlə yazdı səni təqvimlərə. Çaxdı şimşək bulutlardan yağdı yağış, coşdu sellər şaqqıldadı cendərələr, baş qozadı göl çəmənlər qarış qarış, açdı qoynun bizə bağlı pəncərələr. Səhən baxdı ah bir çəkdi savalana, Gördü gülür, həna yaxıb əllərinə, Al günəş də kənarında yana-yana, Sığal verir onun qara tellərinə. Car çəkildi şəhərlərə, obalara, Səs verildi elin sevən vəkillərə, Milli məclis şəfəq saçdı bu diyara, Arxalandı Azər adlı nəsillərə. Nitqə gəldi bu məclisdə pişəvəri, El dərdi ilə əl oğlanan fərzanəmiz, Mən də gördüm danışanda o rəhbəri, Gedim tazə babək doğub zəmanəmiz. Böhtan demək biz ölçədə asan deyil. Səsimizə səs verib xalqın səsi. El yapışdı bu məclisin ətəyindən. Güldü solan qəlbindəki muradları. Üfüqlərdən əsən bahar küləcindən. İlham aldı könüllərin qanadları. Lotulardan nə iz qaldı nə də əsər. Gözdən itdi əli qəmə çomaqlılar. Təngələrdə baz alanlar, baz verənlər, kör rəhim tək həramilər yox oldular. Şair, sənin yadında mı o dövranlar? Kəsmi dedin, mən də bir insanam daha. Vaxtınca üçüklərə gördü bahar, qələm çəkir keçmişdəki bin günaha. Şair, neçin danışmısan? Yaz qələmin, carçı olsun, öz gördüyün şad günlərə. Şah Ali ilə pərdələnmiş o aləmin, həqiqətin tarix deyə yaz dəftərə. O zamanlar məktəblilər ilkin dəfə nan yerinə çörək yazdı dəftərinə. Sevincindən baxa-baxa hər tərəfə gözün dikdi sabahın al səhərinə. Yaz sözlərin dönsün durna qatarına, əlin sıxsın hicrandakı könüllərin, qədəm qoysun pişəvəri məzarına, alqış desin həq sayına o rəhbərin. Bəli, bugün biz burada Böyük ustadımız rəhmətli Hasım Tərlana proqram aparırkən Tehranda da bugün onun
Azərbaycanlılar tərəfindən yaz töreni geçirilir. Onların da əməkləri zay olmasın, əlləri ağrımasın. Allah bizim bütün böyük şairlərimizi, rəhmətə gedənlərin ruhunu şad yolların devamı və qalanların da canın sağ eləsin. Amma bu şeirdə deyir, Tomrusdan nifrəti, sevdanı evdən, qeyrəti Babəkdən, torpaqdan, gücü, aldı fəxr eylədi min bir könüldən, atıldı meydana, sevmədi çünkü. Özünə güvənən dağa boy deyən, elçilər qapıdan qovuldu bir-bir. Səriyyə, səriyyədən ötəri qəlbi göynəyən, gələnə yox dedi, olmadı tədbir. Nəhayət, səriyyənin ürəyi coşdu, icit bir oğlandan keçə bilmədi. Gözlər bir-birinə baxdı, qovuşdu, əlidən ayrısın seçə bilmədi. Bir saray çəkdilər mərmərdən daşı, könüldən könünə yollar göründü. Çalındı ilqarın əbədi marşı, arzular yamyaşır, durna bürün, dona büründü. İki dağ, iki yar, iki həmçönül, həyatın eybəcər dərinlikləri qaydadır bir gülə oxşayanda gül, açılar bağbanın aydın səhəri. Nəhayət dolandı neçə qış bahar, axı bu il, oba bizə vətəndir. Çıxdı dan ulduzu, əridi buzlar, intizar gözlərin səbri tükəndi. Vətənə güvənən elə ərköyün, olanlar yel əsdi, olanlar yel oldu, sel oldu, axdı. İnsanlar torpağın, ulduzlar göyün, şəfəqlər zülmətin gözünə çaxdı. İnan da çağladı, sancıldı ox tək. Firqənin təməli ərçin qaşında, onun qudrətinə oyanmadı şək. Bu elin torpağın hər bir daşında, qapısı açıldı qeyrətimizdən. Zamanın hökmü ilə milli məclisin, sədası səsləndi qudrətimizdən. Millət vəkilinə verilən səsin. Firqəmiz vətənin tutub əlindən, dedi səni deyib gəlmiş ana. Gəlmişəm oturub Quran dilindən üzr istəyirəm. Firqəmiz vətəndən tutub əlindən, dedi səni deyib gəlmiş ana. Gəlmişəm o topuq vuran dilindən, bu şöhrət yaradam Azərbaycana. Azər uşanlı gündə 21 dilimiz 21 Azərdə uşanlı gündə dilimiz dil oldu, açanda yelkən, anadan doğulan hər çörpənin də pasportu türkücə yazıldı erkən, kitablar dilimcə dərz oldu mümin. Məsum durnaların gəzdi telində ibtidai orta... Hocam siz başlayın, davam etdirin dərsinizi, deyəsən mənim biraz boğazım qurudu, yenə dönərəm. Siz buyurun, davam etdirin olursa. Anladım. Aslında güzel şiirler dinledik. Ben de bu kadar güzel şiirin üzerine Azeri şiirinden ezberimde en çok yer tutmuş Nigar Refi Beydi'nin bir şiirinin bir bölümünü okuyarak başlayayım sözüme. Neyleyim? Ala gözlüm, senden ayrı geceler bir ilgimi uzun olur. Neyleyim? Bahçamızda kızıl güller her seher tezden açır, vaksız solur neyleyim. Nergizlerin gözü yaşla dolan da benevşeler bakıp gemgin olan da, karanfilin gözü yolda kalan da Yasemin saçını yolur neyleyim. Esen rüzgarın da yoktur vefası, düşmüştür başına özge sevdası, lalenin cırılıp gemden yakası, saçları perişan olur neyleyim. Belki tez gelesen, el aç veresen, sümbülün saçını yığıp höresen, elvan çiçekleri özün deresen, gözleri yollarda kalır neyleyim. Çiçeklerin çekir gözü intizar, ayrılıktan beter dünyada ne var, bu bahar akşamı seni bak nigar, hezin hezin yola salır neyleyim. O kadar güzel şiirler okudunuz ki aslında sesinizin çatallaşması da bu işin nazarlığı oldu aslında. Sağ olun. Şiiri tanımlamak
ve anlamak dünyanın en zor işlerinden biri çünkü. Tanım aklın işi, oysa şiir gönlün mahsulü. İşte bu yüzden şiiri tanımlamak zor. Edebi eseri ve aynı zamanda şiiri tarif ederken sınırlar çizdiğimizi sanırız. Mesela şöyle deriz, malzemesi dil olan, sanat eseri olma endişesiyle meydana getirilen, estetik zevke hitap eden, muhatabında heyecan ve hayranlık uyandıran ürün edebi eserdir. Bu temel vasıfları taşımayan dile dayalı mahsulleri edebi eser saymıyoruz. Ama dikkat edilirse saydığımız bu temel vasıfların hiçbirisi somut ve nesnel değil. Edebi metni tanımak bu kadar zorken konuyu daha özele, şiiri getirmek, şiiri tanımak o kadar daha zorlaştırıyor iş. Çünkü yukarıda sunduğumuz tanım aslında şiirin tanımı değil, manzumenin tanımı. Her manzume şiir midir? Hayır. Ama mutlaka her şiir manzume olmak zorundadır. Şiire dair tanımların en yaygını şiiri düz yazının karşıtı olarak gösterir. Çokları şiirin nesille anlatılmayan duygu ve düşüncelerin ses uyumlarıyla kulağa hoş gelecek biçimde oluşturulan dizelerle anlatılması olarak tanımlanmıştır. Ama bu manzumenin tanımıdır. Şiiri manzumeden ayıran özellik ise manzumenin yüzeysel ve sıradan olmasına karşılık şiirin yoğunluk ve derinlik taşımasıdır. Rezim ve kafiye çağlar boyunca şiirin en ayırıcı niteliği olarak görüldüler. Oysa bu iki unsur şiir için amaç değil, sadece araçtır. Vezin ve kafiyeden beklenen söze ezgi katmasıdır. Yani esas olan ahenktir. Buradan hareketle son yıllarda şiirimizde ölçülü şiir, serbest şiir arasında yapılan ayrım ve kavganın da manasız olduğunu söylemek mümkündür. Söz eğer sanat değeri taşıyorsa ister vezinli olsun, ister serbest olsun şiirdir. Yani esas olan ahenktir. Şiir nesle çevrilemeyen nazımdır. Nesli doğuran akıl ve mantık, şiiri doğuran ise gönül ve muhayyile. Şiir hikaye değil, sessiz şarkıdır. Bu nedenle baktığımızda Türk edebiyatında saf şiir geleneğinin savunucuları hep mana için şiiri deşmek, eti için bülbülü öldürmeye benzer demişlerdir. Bu cümleyi dönüştürerek şairane bir şiir tanımı elde edebiliriz. Şiir duyguyu lisan haline getirinceye kadar yoğurmaktır. O kadar ki mısra güya hissin ta kendisiymiş gibi bir vehim versin okuyucuya. Ahengi sağlamak için başka yollar da mümkün. Bu nedenle son yıllarda kafiyesiz ve ölçüsüz şiirler yazılmaya başladı. Buna serbest şiir diyoruz. Ama burada bir sorun çıktı ortaya tabii. Nesir nerede başlıyor, şiir nerede bitiyor, şiir nerede bitip nesir nerede başlıyor? Bunlar birbirine karışmaya başladı. Türkiye'de ikinci yeni hareketi şiiri biraz anlaşılmazlığın içine itti. Burada iki tehlikeli kavram arasında kaldık. Bir, ideolojik söylemlere hapsolmuş şiir. İki, hiçbir şey söylemeyen şiir. İkisi de sıkıntılı aslında. Bu nedenle sözü çok uzatmadan Sedat Umran'ın deyimiyle şiirde anlam bir çam ağacının kabuğuna sızmış bir çam sakızına benzer. O şairin yoğurduğu bir yoğun damlacık haline getirdiği ve tatlandırdığı bir şeydir. Şiir alışılmışın bardağını taşıran son damladır. Onun rolü bu taşırıcı niteliğindedir demektedir. Şiiri kuran kelimelerin ve mısraların zihnimizde kavram karşılığı vardır. Böyle olmasaydı şiir sesten ve ahenkten ibaret olurdu. Ama sadece manaya da hapsedemeyiz çünkü şiirin sesi ve ahengi var. Bu yüzden şiirde ölçü, kafiye, serbest şiir gibi tür tartışmalarından daha ziyade şiirin dilini tartışmak lazım. Şiirin dili kurmaca bir dildir ve şair
kelimeleri lügatin esaretinden kurtaran kişidir diyerek bugün sohbetimizi bitirmiş olalım. Evet hocam. Çok güzel şeyleri açıkladınız. Çok sağ olun. Güzel anlattınız. Rəhmətlik Əli Təbrizi Güney Azərbaycanın böyük şairi və yazarı demişkən, şeir şairi ilə xalq arasının elçisidir. Şeir şairin ürək meyvəsidir. Ölməz bir yadigardır. Maddi ehtiyac deyil, mənəvi bir ehtiyacdır. Şeir gönüllə sevişir, alqışlanır. Sözün arınmışıdır şeir. Şeiri oxuyan oxucuda şeir təhəvvül yaratmalıdır. İlgilənməlidir oxucunun. Və siz bunları çox gözəl açıqladınız hocam. İnşallah gələn dəfələr, gələn proqramlərdə çalışarıq, bərabər çox danışarıq. Yəni mən Güneyin durumunu, şeirinin durumunu, siz dünya türkçülər durumunu və bilirəm ki, Güneyin də durumunu bilirsiniz. Türkiyənin durumu, Türk dünyasının şeirinin durumunu böləsi görüşər, danışarıq, bərabər bəhs edərik, açıqlarıq. Amma yəni çox evet, təsirli olur. Amma burada dediyim kimi çalışaram bir dənə şairlərdən biz yerləşdirək proqramda ki, bu bəhslər çünki faydalı bəhslərdə ehtiyac duyulur belə bir bəhsinə. Çox təşəkkür edirəm hocam. Mən bu şeiri tamamladım. İkinci şairimiz bugün tanıtdırmalıyıq. Rəhmətli Haşim Tərlanın bu şeirində bu xanımı, Səriyə xanımı necə gözəl tanıtdırır. Deyir ki, 21 Azər o şanlı gündə dilimiz dil oldu, açanda yelkən, anadan doğulan hər körpənin də pasportu türkücə yazıldı erkən. Kitablar dilimcə dərz oldu min-min, məsum durnaların gəzdi telində ibtidai orta ali məktəbin əsası qoyuldu öz təməlində. Təbriz küçələri nurlu, çıraqlı, göyün ulduzları sancılıb yerə, igid fədailər nəğmə dodaqlı, boylanıb sabahçı aydın səhərə. Urmiyə, Marağa, Ərdəbil, Sarab, milli hükumətin ön sırasında, dərbarın qalmadı ürəyində tab, yenə nohələndi matəm yasında. Səriyə bu doğranı belə görüncə, firqənin boyuna hördü çələngi, fədai adlandı hamıdan öncə, belində patronu əldə tüfəngi. Şərin qanadını köçündən qırıb, durdu çeşicində elin obanın, qarlı gecələrdə ocaq yandırıb, nəbzi əllərində ötən hər anın, körpəyi başında, örpəyi başında qatar belində, səncərə yatanda nər oğlu nərdi, gözü durnaların ipək telində, baxışı yadların bağrın dələrdi. Sözünə, əmrinə edərdi təmkin, fədailər ona min ehtiramla, düşmana tükənməz ürəyində kin, xəlqini sevərdi min bir inanla, qara buludların qanadı sındı, səhər nəsiminin ilk baharında, Səriyə də zirvəli dağa sığındı, Azərin, 21 Azərin qanadlarında, fədailər atlı Səriyə önündə, əmr etdi hərəkət tozlandı yollar, bir yol ayrıcında sağa dönəndə, meşənin içində tərpəndi çollar, Səriyənin tüfənci dilləndi birdən, fədailər kəsti bəndi bərəni, dağlara yayılan bu səs səmirdən, güllələr bürüdü dağı dərəni, düşmanlar ağ yaylıq tutub əlində, siz Allah rəhm edin, güllə atmayın, biz təslim oluruq deyib dilində, bizləri öldürüb qana batmayın. Fədai önəmli, fədai ötcəm, vətənin firqənin əlacı onda, zülmün atəşində yatanda ölkəm, Babəkin bayrağı qılıncı onda. Bu yurdun dalğalı göy dənizində, mavi gözlərində üzdü Səriyə, sabahçı baharın qalıb izində, uğrunda mehnətə düzdü Səriyə. Dedi, mən Babəkin qızıyam əlbət, onun axan qanı alın tərimdir. Əlimlə qurduğum milli hükumət, vətənim, torpağım öz səngərimdir. Dərbar yenə coğlan verdi qanında. Qoşun çəhdə at oynatdı cuma-cuma, hiləsindən çatmaq üçün muradını taun kimi səpələndi şan yurduma. Yenə dehşət, yenə fəryad, yenə qan, sanki göyün quzğunları yerə əndi. Hər fədai gəldim, dedi Azərbaycan, sənsiz bizə can nə lazım, vətən indi. Bir-birinə qarşı durdu xeyriləşər, zülmət çəkdi qılıncını al gündüzə, yaraqlandı, daraqlandı fədailər, döyüşlərdə qan gölündə üzə-üzə.
Bizim Səliyə Şahsevənin ərən qızı, kənarında sevgilisi, can sırdaşı, torpağıma canın hediyə verən qızı, tüfənclərin tuşladılar yada qarşı, yenə geydi qəm libasın Azərbaycan, duman aldı Ərdəbilin dağın başın, Sümerin gözlərində qəm həyəcan, savalanda kədərlidir çatıb qaşın, Səliyə dedi, mən Babəçin nər qızıyam, Firunların imzası ilə yoxdur aram, fədaiyəm, firqəmizin ulduzuyam, canım gedə mən düşmanla barışmaram, səncər vurdu Sümerin dəs Səliyə ucun, ömür dostu öz qəhrəman əri ilə, bu uğursuz zəmanənin qəlbi küsün, od saçırdı tüfəncinin qəhəri ilə, o üzdədir ölüm ölüm içi səncər, qoşunların ölüm saçan nəriltisi, o yanda da sərt qayalar dizə sökər, fədainin ürəyində vətən hissi. İki könül sevkənmişdir tüfəncinə, hər səncərdə düşmanların sayı qat-qat, Səliyə baxdı qəzəbindən doldu çinə, dedi yoxsa oyuncaqdır bu kainat. Bir səs gəldi ön cübhədən çökür axşam, təslim olun ömrünüzü verin nəcad, Səliyə dedi mən ellərin yaranmışam. Səliyə dedi, mən ellərdən yaranmışam, ölüm nədir, o da mənə başqa həyat. Güllə səsi dağa daşa salır haray, döyüş gedir sancı bugün cəhanlalı, tüfənclərin səsindəki səsdən savay, düşmən baxıb qəzərləndə heyrətindən, hücum etdi yamac yamac dərə dərə, Səliyə güldə acı-acı nifrətindən, nərə çəkdi çıxdığıca hər səncərə. Səliyə xəyal aləmində, köçsündə yaz, son güllələr darağında müstəlsəlin, deyir daha son nöqtədir macal qalmaz, səlahinin çaxmağında vurur salin, silahinin çaxmağına vurur salin, hələ döyüş alov saçır Sumerin də, xeyrin gözü güllənəndi şər oyandı, bu an Səliyə gördü düşman səncərindən, ağ yaylıqla sülh bayrağı dalğalandı. İki nəfər nəzakətlə aram-aram, əllərində müqəddəs bir Quran gəlir, baxışları zahir dolu min ehtiram, gözlərində min bir inam, iman gəlir. Səliyə dalğın xəyallandı min cümanda, bu dəbdəbə, bu təntənə, nədən belə? Onlar axı nə bilsin ki, biz bu anda bir gülləmiz yoxdur bizim bundan belə. Onlar deyir, təslim olun bilə-bilə, amandasınız, əl basırıq Qurana biz, yoxsa sabah qoşun gəlsə Ərdəbilə dar başından asılacaq hər ikiniz. Təslim sözü qanadlandı havalanır. Qoç Səliyənin gözlərində qəhər doldu. Yad olduğu bir kəlmədən qəlbi yanıb, arzuları öz şamına zəhər oldu. Sürət edib səncərindən boylanmadan, quzğun olub harın-harın qondu yerə. Sözün dandı düşman pozda əhdi peyman. Günəş batdı oba-oba, dərə-dərə. Əl baslığı, andıçlığı Quran yenə havalandı, kör vicdanlar ləkələndi, Səliyə baxdı qolundakı zəncirinə, qəzəb dolu gözlərindən nur ələndi. Dedi, siz ey daşa çaxan öz ilqarın, tarix sabah əhd-i peyman pozanları, nifrət ilə yad edəcək hər gün səhər, nifrət ilə yad edəcək hər gün səhər, şahid olsun başımdakı bu ağ ləçək, hünərimə, döyüşümə olduz tanış, ölsəm qanım bu torpaqda göyərəcək, Səliyələr boy atacaq qarış-qarış, göyə çıxsaq, yerə ənsəz bilin sabah, bu dünyanı titrədəcək axan qanım, haqq istəyən könüllərlə nədir günah, öz xalqıma şöhrət olar adım sanım, uyandıran yaxan sözlər qılınc oldu, sancılanda qanasızların da dar gözünə, uyandıran yaxan sözlər qılınc oldu, sancılandı qansızların dar gözünə, az güllələr sözə-sözə saçın yoldu, zülmət çöçdü Səliyənin gündüzünə. Səliyə söndü nəğmələri dodağında, günəş batdı güllə qondu dan yerinə. Elim dedi, obam dedi sağlığında, öləndə də bəzək oldu səncərinə. Qeyrətinə sığışmayan bütün cahan, Babəkimin igid qızı Səliyə hanı, oyan Səliyə, dur əyağa məzarından, qatillərin tərk eyləyib bu dünyanı. Doğulanda at üstündə dedin gərək, Tüfəncimlə salam verəm al gündüzə, indi ellər çiçəksə bir ətək-ətək, Sümerin də sən yaxdığı o səncərə. Sən dirisən, ürəyində yanar ocaq, şöyləsində seyr etdicim bu dünyanı, bu dəstanla özün uzun illər yaşadacaq, vətənində tərlan səni, sən tərlanı. Allah hər ikisinə rəhmət eləsin, mən şeiri
biraz hızlı-hızlı oxudum, yeyin-yeyin oxudum, çünki zamanımız yoxdur. İnşallah başqa bir zaman olsun, düzgün bu şairimizdən, bilici verək şeirlərindən oxuyaq. Amma hocam, biz ikinci şairimiz vardı, siz bu ortada sözünüz varsa bir iki dəqiqədə buyurun, dönək ikinci şairimizə və sonra yenə də zamanımız olsa sizin sizindən varıq. Buyurun hocam. Bence siz o ikinci şairimizin anmasını tamamlayın. Çünkü ben çok fazla konuşarak aslında sizin zamanınızı çaldım gibi hissediyorum. O yüzden siz şairimizi tanıtın. Sonra ben bitirmek amaçlı birkaç cümle söyleyeyim inşallah. Sağ olun hocam. Yok, siz bizim zamanımızı çalmışsınız. Zaman sizindir de siz zahmet çeksiniz. Ama Susen Hanım Nevadirezi ikinci şairimizdir. Susen xanım Nevadirəzi indi isə Təbrizdə yaşayır. Susen xanım Nevadirəzi adını hər zaman gözəl yazıları ilə oxuyub, dinləyib, danışmışıq. Türkcə nəsrimizin uğrunda güclü yaradıcılıqlardan biri və nəzmimiz üzərində təmiz duyğulu şairəmiz adlanır. Şəlalələr Şələsi adlı bir şeir toplusu ilə dillər əzbəri olan Susen xanım Nevadirəzi vaxtı ilə Məhdazadi dərcisinin türkçə yazarı və rəhmətlik ustad Yahya Şeylanın əlaqəsini qazanan ən güclü yazarlardan biri olmuşdur. 1341-ci ildə Təbrizin Şəhriyar adlı məhəlləsində anadan olub, Təbriz eşqi ilə yaşayan Susen xanım Rəzi türkçə və farsça dilləri ilə yanaşı təhsilatını fransız dilində bitirib və yazıçılıq aləmindən savay musiqi dünyası ilə də çox yaxın ilgisi olarkən Təbrizin Səma adlı musiqi qrupunda çaba göstərir. Susen xanım Nevadirəzidən günü bu günə dək bir çox əsər görüb oxusaq da ənnəmlə mən, yəni nənəmlə, biz dillər deyir ki, nənəmlə mən, yəni böyük annəmlə adlı şah əsəri ilə tam fərqli bir əhval ruhiyə yaşadıb zevq almaq olur. Qədim Təbriz deyimində qələmə alınıb yazılan folklorik xatirələr yazarın ənnəsi İsmət xanım və nəvəsi Susen Nevadirəzinin diyaloglarına aiddir. Xatırlamalıyam, İsmət xanım Təbriz ziyalıları Hacı Məhəmməd Ağa Nəxçıvanı və Hacı Hüseyn Nəxçıvanının bacısı qızı olmuş. Zumar ayının son günlərində Ənnənlə Mən adlı kitabı işıq hızı gördü. Bu kitab yaranmasının əsas fikri folklorumuzu Susen xanım deyərkən qorumaqdır və onu yaşatmaqdır. Sağ olsunlar, inşallah qələmləri hər zaman zirvədə olsun. Susen xanım Nevadirəzi, mən üçün zamanımız qısa olduğuna fazla yəni, danışa bilmirəm. Amma Susen xanım Nevadirəzi çox çalışan və az iddia edən bir xanımlardandır. Mən Cüneydə olarkən çox arzu elədim görüşək, amma işimdən dolayı zamanım olmurdu. Canları sağ olsun, bizim çox çalışqan, bilgili və xanım, yaxşı, gözəl bir xanımlardandır. Ona hayatı boyu inşallah mutluluq, gözəl yaşam və uzun ömür diləyirəm. Susen xanımla mən bir şeir oxuyacağım. Susen xanım gözəl hikayələr, gözəl dastanlar yazır. Tənqidçidir, yəni çox zəhmət çəkir bu sahələrdə də, amma nə yazıq ki, vaxtımız izin vermir. Doğruca, düzgüncə mətləbi yerinə yetirək, mən biraz da qüsura baxmasınlar, məni bağışlasınlar. Amma şeirlərindən oxumaq istəyirəm Susen xanım Nevadirəzinin, ki, dediyim kimi, hikayələri də vardır yəni. Gözəl yazarları vardır, dərcilərdə zəhmət çəkirlər. Bəli, şeylərdən deyir ki, bir göz gecəsidir, hava azıcıq sərin, xəyalın xəyalıma dalıb, dərinmi, dərin, saat səhərin üçü, yuxu girmək bilməyir gözümə, üşüyürəm, həm də çox qadasın, xatirələr kürkünü çiğnimə atıram, sənlə həyəcanlara bürünürəm sənsiz, bəlkə də sən oyaqsan, bəlkə elə, sənin də ürəyin üşüyür. Səndə mənli çırpıntılara çulqanlan mənsiz qələmini götür, çağazını gətir, məni dəftərinə yaz qadası. Yox, qələmə gəlməzəm, çağaz sığmazam. Burax dəftəri, ötür qələmi,
Dur köçsündə yar, məni ürəyinə qazan qadasın. Bəli, Susan xanım, Nəvadi Rəzinin şeirini eşitdik. Mən bilmirəm, mənə xəbər verir, nə qədər zamanımız qaldı. Zahirən mənə təzəkkür verilir. Olursa bir dənə də şeirlərindən oxumaq istəyirəm. Zahirən vaxtımız qalmamış. Hocam, siz buyurun, son sözünüzü və vidalaşacaqsınız. İnşallah qalsın gələn proqramlərə. Hocam, məni eşidirsiniz. Hocam, zamanımız bitdi. Siz buyurun, vidalaşacaqsınız. Son sözünüzü buyurun, biz proqrama son qoymalıyıq. Tamam. Sağ olsunlar, əzizlər. Bizi bir saat təhammül elədiniz. Bu gün çox üzr istəyirəm. Ancaq mənim səsimdən və ya şeirləri tələsi oxudum, bəlkə yanlışlıqlar oldu. Hamızı gələn proqrama qədər böyük mütəal Allaha əmanət tapşırıram. Allah Haşim Tərlanın da ruhun şad olsun, təkrar başı sağ olsun bütün Azərbaycan Türk dünyasının və əziz ailəsinin, dostlarının. Gələn görüşə qədər hamınızı Allaha əmanət tapşırıram.